verilişin baş sponsoru Perga çayları. Xüsusi sponsor A Special Day. Sponsor Altun Saray. Özel. Gel gidey baş çeken kız galasına, içeri şehri mer galasına. Gözleyir yolunu bizi bu yerler, Bakının anası içeri şehir. Gözleyir yolunu bizi bu yerler, Bakının anası içeri şehir. Ay gülüm gözelim gel gidey görüşey, gidişey, gidişey. Bize mehriban küçelerde. Ay gülüm gözelim gel gidey görüşey, görüşey, görüşey. Yine biz bir yerde. Deyiz nasıl tekrar mne radniye. Берега Каспирай мне милее. Если город Пай, ты не забывай, Баку отменный край, чари шахар. Если город Пай, ты не забывай, наливай чай, давай, чари шахар. С песнею нежною, нежною, летнею, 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 мы пройдемся с тобой. Улочки, улочки, парочки, лавочки, лавочки, девочки, мы вернемся с тобой. Görüşey, görüşey, gelişey, bize mehriban küçelerde. Ay gülüm, gözelim gel gidey, görüşey, görüşey, gelişey, yine biz bir yerde. Детство мое прошло в старом городе, ветер мне песни пел на восходе. Приезжай в гости к нам, мой Азербайджан. Откроет сердце вам и чари шахар. Приезжай в гости к нам, мой Азербайджан. Откроет сердце вам и чари шахар. Bulutlar başlayır, üstünden küçür, Bakının anası içeri şehir. Ay gülüm, gözelim gel gidey, görüşey, gezişey, gezişey, bize mehriban küçelerde. Ay gülüm, gözelim gel gidey, görüşey, görüşey, gezişey, yine biz bir yerde. Ay canım, yine biz bir yerde. Ay canım, yine biz bir yerde. Yenə biz bir yerdəyik, yenə özəldəyik, hörmətli tamaşaçılar. Axşamınız xeyir olsun, bir özəl media layihəsi olan Özəl yenidən efirdədir. Bu axşam həzin kövrək səsi ilə, təkcə kövrək mahnılar deyil, təkcə lirik mahnılar deyil, eyni zamanda müxtəlif ölkələrin əsərlərini bir araya gətirəcək bir qonağım var. Biz bu axşamki qonağımızı, şəxsən mən bu axşamki qonağımızı hələ 90-cı illərdən mən uşaqkən tanıyırdım. Onun bir məşhur mahnısı var idi. Sənin ad gününü keçirəcəyəm deyə. O zamanların, bəli, o zamanların yəni ad günü mahnısı məhz bu mahnı idi. Amma o zamandan çox illər keçdi, repertuar dəyişdi və bu axşam fərqli repertuarı, maraqlı söhbətləri və eyni zamanda təkcə repertuar fərqli deyil, bu axşamki qonağımızın iç dünyası da, mənəvi dünyası da fərqlidir, poeziya ilə doludur, fəlsəfədir, düşüncədir. Fuad Dadaşov, xoş gəlmişsiniz Özələ. Doğru mu vurguladım? Təşəkkür edirəm təqdimata görə, dəvətə görə. Çox gözəldir. Özüm də yaxşı hiss edirəm bu layihədə. Baxıram, izləyirəm. Baxmasam da bu həmişə mən
gözümün önündən keçir. Elə bil ki, bu bizə yaraşan bir cəmiyyət. Cəmiyyətin layihəsidir. Çox təşəkkür edirəm. Gözəl vurğuladınız. Hələ bizi belə xarakterizə edən olmamışdı düzünü desən. Hələ etap əvvəlidir. Bəli, başlanğıcdır. Bakının anası İçəri şəhər söylədi. Bu axşamki qonağımız ilk mahnısı olaraq. Və biz gözəl İçəri şəhərimizə həsr etdiyimiz bu mahnını bizim verilişimizin daimi ənənəvi sakinləri Vaqif Mustafazadə adına Uşaq İncəsənət Məktəbinin ISE Rəqs qrupunun müşahiyyəti ilə dinləmiş gördüm, olduq. Gördüm, gördüm. Özü də biri Qoşaqala qapısından gəldi, o birilər o tərəfdən gəldilər və maraqlı oldu. Dedim, axı, bugünkü qonağımız çox maraqlı, həm söhbətli, çox fərqli dünyası olan bir insandır. Siz də xoş gəlmişsiniz, bizim əziz dostlarımız. Necəsiniz? Həmişə yaxşı olasınız. Təşəkkür edirəm bu axşam bizim qonağımızın bir-birindən gözəl mahnılarına maraqlı rəqslər və performanslar hazırlamışsınız. Təşəkkür edirəm qrupun rəhbəri İradə xanım Əliyevaya. Sonsuz salamlar və təşəkkürlər. Buyurun mən dostlar, biz birazdan yenidən sizinlə görüşəcək. Buyurun, buyurun. Biz də biraz daha yaxına gələk. Fuad Dadaşov, xoş gəlmişsiniz bir daha. Çox sağ olun. Sizinlə bağlı mənim o qədər xatirələrim var ki, o qədər xatirələrim var ki, həqiqətən də hələ çox uzaq illərdən, haradasa 2000-ci illərdən bu yana, mən hələ televiziyaya və radioya gəlməmişdən öncə bu barədə mən sizə danışacağım. Necəsiz, əhvalınız necədir? Yaxşıdır, yay. Yayda belə hesab edirəm ki, mən də turistlər kimi, mən də bir turistəm Bakıda. Həm sənətçi kimi olsun, həm turist kimi, həm səyahətçi kimi, ona görə də bura gəlirmişəm, özüm də Bakını da brend formasında təsəvvür edirəm. Ona görə də yəqin bu axşam İçəri şəhərlə başladıq proqramınıza. Ümumiyyətlə, mən sizə deyim ki, bugünkü verilişimizdə səslənən mahnılar, yəni repertuar müxtəlif ölkələrin mahnıları olacaq. Yəni, bugün biz qardaş ölkə Türkiyədən, Rusiyadan, İtalyanca mahnı dinləyəcəyik hətta bu axşam və əlbəttə ki, öz milli mahnılarımız da öz yerində. Fuad Dadaşov qonağımızdır. Yaxın bir saat ərzində biz doğma ARB TV-də olacaq. Fuad müəllim, mən istəyirəm sizə ilk sualımı yönləndirim sizin bugünkü fəaliyyətinizlə bağlı. Nə işlər görürsünüz, nə kimi yeniliklər var, bax, siz danışın. Bu mərhələ çox maraqlı mərhələ gəldi mənim üçün. Bu mərhələ indi üçüncü albom gəlir sentyabra. Xeyirli olsun. Fikirləşirdim ki, yaydan əvvəl olacaq, amma sonra fikirləşdim ki, niyə tələsirəm? Özü gələcək, özü gəlir və necə gəlirsə, mənim kimi yaman paramparça eləyir. Əvvəl Kür çayı idi, onda başqa cür idim. Azərbaycan, Kür çayı, dünyanın çox yerində mənim dilimdə danışan adamlar var. Mənim kimi anaya ana deyirlər, ataya ata. Bax, belə ruh gəlirdi mənə. Sonra Bakı gecələri oldu, Moynaşnoy Baku. O tamam başqa bir ruh verdi. Bakı, Naşnoy Baku, Miravoy, Brent, o kimi belə. Amma bu dəfəki Zolotaya kolleksiya albomudur. Dünya musiqisi, klassikası, sonra Joda Sen, Tsoy, nipanyatlı bir adamlar ruhunu hiss eləmək, Aznavur, bilmirəm, day, Əhməd Qaya, o kimi dünyanın bütün bu klassik Zolotaya kolleksiyasında qızıl qalan, fond, qızıl fond, onlar qalanın ruhlarıdır. Ona görə bunlar məni incidirlər, bir tərəfdən də rahat, kino obrazına çeviriblər. Ona görə maraqlı olacaq, həm film kimi, heç klip deyil. Bu dəfəki albom klip olmayacaq, bu dəfəki albom həyat tərzimdən bir ortaya bir maraqlı bir şey çıxartacaq. Yəni, daha çox iç dünyanıza yaxın nəğmələr seçmişsiniz, elə deyilmi? Yəni, birbaşa sizi daxili dünyanızı özündə əks etdirəm. Bilirsiniz necədir? Qabaq mən ifa eləyirdim, sonradan başa düşdüm ki, hə, yaxşı alınır bunu da ifa eləmək, onu da ifa eləmək. Amma özün olmaq, özün olanda lap rahat olursan. Əlbəttə ki. Tam rahat olursan, daha masterclass göstərmək lazım deyil. Özün ol, bəs. Kifayətdir, məhzlə razıyam. Bax, bu son mərhələdir. Bugün, hörmətli tamaşaçılarımız, biz təkcə Azərbaycan mahnıları deyil, eyni zamanda qonşu ölkələrin və qardaş ölkə Rusiya və başqa ölkələrin də mahnılarını dinləyəcək. Elə indi biz Azərbaycanda da çox populyar bir mahnı var idi. Hətta 106.3 FM radiosu bu mahnıya illər öncə çıxdığı ilin ən yaxşı mahnısı mükafatını vermişdi. Biz onu şəxsən dəvət etmişdik Bakıya. Söhbət Ayla Çelikin Bağda
Bağdat mahnısından gelir. Bu mahnını bizim bu akşamki qonağımızın ifasında dinleyeceksiniz. Səhnə sizindir, buyura bilərsiniz. Yine seni sevmekten başka hiçbir şey yapmadım bugün. Eni konu çaldı telefonlarım boş ver. Bakmadım bugün. Ne gazete okudum ne de bir haber derdi. Yasakladım bugün. Kaç öpücük olmuş inanamazsın aşkı. Hesapladım bugün. Dün geceyle tam 3 ay bir gün. Dün geceyle tam 3 ay bir gün. Ben dünyanın en büyük aşığı olabilirim. Ben koynunda 100 sene 1000 sene durabilirim. Ben Leyla'yı, Mecnun'u, Ferhad'ı, Aslı'yı, Kerem'i bilmem ama Bağdat'ı iki gözüm kapalı bulabilirim. Ben dünyanın en büyük aşığı olabilirim. Ben koynumda 100 sene 1000 sene durabilirim. Ben Leyla'yı, Mecnun'u, Ferhad'ı, Aslı'yı, Kerem'i bilmem ama Bağdat'ı iki gözüm kapalı bulabilirim. Seni sevmekten başka hiçbir şey yapmadım bugün. Eni konu çaldı telefonlarım boş ve bakmadım bugün. Ne gazete okudum ne de bir haber derdi. Yasakladım bugün. Kaç öpücük olmuş inanamazsın aşkı. Hesapladım bugün. Dün geceyle tam 3 ay bir gün. Dün geceyle tam 3 ay bir gün. Ben dünyanın en büyük aşığı olabilirim. Ben koynunda 100 sene 1000 sene durabilirim. Ben Leyla'yı, Mecnun'u, Ferhad'ı, Aslı'yı, Kerem'i bilmem ama Bağdat'ı iki gözüm kapalı bulabilirim. Ben dünyanın en büyük aşığı olabilirim. Ben koynunda 100 sene 1000 sene durabilirim. Ben Leyla'yı, Mecnun'u, Ferhad'ı, Aslı'yı, Kerem'i bilmem ama Bağdat'ı iki gözüm kapalı bulabilirim. Bağdat'ı iki gözüm kapalı bulabilirim. Bağdat'ı iki gözüm kapalı bulabilirim. Çok teşekkür ederim. Hiç vaxtı dəbdən düşməyəcək bir mahnıdır bu. Bağdat mahnısı. Sözleri təbii ki müzakirəlidir. Ayla Çelik söz və musiqisi hər ikisi də ona aiddir. Və bu akşam bu məşhur bir əsər deyərdim mahnını. Biz bu akşamki dəyərli qonağımız Fuad Dadaşovun ifasında dinləmiş olduq. Hörmətli tamaşaçılarımız, bir daha akşamınız xeyir olsun. Bir fikir var, deyirlər ki, əgər bir ideya sənin ağlına gəlibsə, deməli paralel olaraq o fikir dünyada onlarla insanın beyninə gəlib. Sadəcə kim tez tərpəndisə, kim onu tez icra etdisə, mən bunu niyə söylədim? Mən deyim sizə, deməli 2000-ci illər idi və mən elə özümü tanıyandan televiziya və radio, bax bu sahələrə həmişə marağım olub və təkcə marağım deyil, yəni məşhurluq üçün, populyar olmaq üçün heç vaxt bu sahəni seçməmişəm. Yəni bu mənim peşə seçimimdir. Necə insanlar var, həkim olur,
sevir bu sənəti. Yəni bank işçisi olsun, müəllim olsun. Mən də indi bu sahəni sevdim də. Və hələ elə uşaqlıqdan 15-16 yaşından artıq bu arzuma çatmaq üçün addımlar atmağa başlayırdım. Elə ilk atdığım addımlardan biri də məhz Fuad Dadaşovun indi hal-hazırda o televiziya kanalı fəaliyyət göstərmir. Bir kanalda musiqi departamentinin rəhbəri idi, elə deyilmi? Və həmin anda mən gəldim o kanala və bir ideya təklif elədim. Və Fuad mənim dedi ki, xatırlayırsınız, dedi, iki gündən sonra bazar günü baxarsan, filan saatda sənin eynən dediyin layihə start götürür bizdə. Mən o vaxtı dəbdəb indi bəlkə çox şablon olar o. Hansı ki ifaçı öz yaradıcılığı haqqında sual verir tamaşaçıya və düzgün cavabı tamaşaçı söyləməlidir və ilk rubrika da Aygün Kazımova ilə başlamışdı. Sual da belə idi ki, Aygün Kazımovanın saçında çoxlu rənglər var idi və mikrofona sual verirdi ki, siz mənə deyin ki, indi hal-hazırda mənim saçımda neçə rəng var. Eynən, yəni eyni ideya sizin də ağlınıza gəlmişdi həmin anda, mənim də ağlıma gəlmişdi. Sadəcə mən gecikmişdim. Artıq. Siz onu tez icra etmişsiniz. Yəni, nəyə demək istəyirəm? Fuad Dadaşov mənim üçün ona görə əziz və dəyərlidir ki, mən məhz hələ televiziyaya gəlməmişdən öncə onun yanında olmuşdum və o dəyərli mənə məsləhətlərini bildirmişdi. Düzdür, mənə demişdi, hələ çox gəncsən, inşallah sənin gələcəyin qabağın 15 yaşım var idi. Bu da normal idi əslində. 15 yaşlı bir yeni yetməni hələ işə götürmək bəlkə də çox tez idi. Gəlmək televiziyaya. Ümumiyyətlə, belə addımlar heç vaxt o bulaq həmişə hardansa. Hardansa özünü göstərəcək. Ona uyğun bir misalı danışacağım, uyğun olsa birazdan. Birazdan. Hörmətli tamaşaçılarımız, özəl davam edərkən mən istəyirəm verilişimizin baş sponsorundan danışım sizə. Söhbət Azərbaycanın məşhur çay markası Berqa çaylarından gedir və mən istərdim bizim bu axşamki dəyərli qonağımıza verilişimizin baş sponsorundan Berqa çaylarından bir hədiyyə paketi təqdim edək. Orada təkcə çay deyil, eyni zamanda Berqanın fincanı da var. Buyurun, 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 götürün, götürün, sizindir. Təşəkkür edirəm. Xoş əhval Berqadan dəyərli qonağımız Fuad Dadaşova hədiyyə təqdim etdik. Qoy sizin də evinizdə Berqa olsun. Təşəkkür. Biz davam edirik. Verilişimizin xüsusi sponsorundan danışmaq istəyirəm sizə. Verilişimizin xüsusi sponsoru Special Day şirkətidir. Şirkət sizin toylarınızın, müsatlarınızın təşkilatı işləri ilə məşğuldur. Bu şirkətə müraciət etməklə həyəcanlı, unudulmaz gününüzü daha da maraqlı edə bilərsiniz. Həmin gün sizin başınız qarşı olur, hər işə qaça bilmirsiniz. Amma Special Day şirkətinə öz unudulmaz gününüzü etibar etsəniz, əmin olun ki, siz xoşbəxtliyinizi yaşarkən şirkət sizin bütün arzularınızı peşəkarcasına həyata keçirəcək. Müraciət edin və gününüzü daha da unudulmaz edin. Təşəkkürlər verilişimizin. Sponsoru isə Dadlı Mətbəx, mükəmməl məkan, açıq hava şousu, yay zalı, bax budur, Altun Saray, ad günləri, nişan, toy mərasimləri, bilmirəm, unudulmaz gün üçün nə varsa hər biri Altun Saraydadır. Altun Saray demək, gözəl həyatın dadı demək. Verilişin baş sponsoru Berqa çayları. Xüsusi sponsor A Special Day. Sponsor Altun Saray. Özəl. Yəqin bugün səhər-səhər bu bağçadan keçmisən, soruşursam nədən bildim bunu mən? Çiçəklərin nəfəsindən, saçlarının qoxusu, nərgizlərin xumarında, gözlərimin yuxusu. Quşların nəğməsində səsinin ahəngi var. Çinarların duruşunda bədəninin qaməti, günəşin zərrəsində qəlbinin hərarəti.
lalənin ləkəyində dodağının rəngi var sənin burdan keçdiyini onlar mənə verdi xəbər sənin burdan keçdiyini Allar mənə verdi xəbər yadında mı o son görüş? Bizim görüşümüz Mən indi bildim ki, sən bu bağdan keçmisən Mənsiz Çiçəklərin nəfəsindən Saçlarının qoxusu Sənin burdan keçdiyini Onlar mənə verdi xəbər Onlar mənə verdi xəbər Onlar mənə verdi xəbər Biz özəli davam etdiririk. Hörmətli tamaşaçılarımız studiyamızın ikinci mərtəbəsində qonağımız Fuad Dadaşovla bərabər. Mən qonağımızı təqdim edərkən söylədim ki, o hələ 90-cı illərdən bizimlədir. Azərbaycan musiqisinə bir-birindən gözəl nəğmələr bəxş edib. Amma 90-cı illərdən bu yana musiqidə çox dəyişim, çox fərqlilik var. Bu olmalıdır. Zaman dəyişir, dövr dəyişir, yeni nəsil gəlir, aranjmanlar dəyişir, musiqi dəyişir. Amma təbii ki, kökümüzü unutmamaq şərti ilə. Sizin üçün musiqidə nə dəyişdi və Fuad Dadaşov üçün hansı illər daha məhsuldar idi? 90-cı illər, 2000-ci illərin əvvəlləri yoxsa məhz bu illər? Əvvəldən danışmaq olar, axırdan da, indi deyə bilərəm ki, indi xaosdur o heç. Xaosdur? İndi xaosdur. O da bizim üçün yox. Nəsə bir xaos yaranıb, onu qoyuram kənara. Siz xaos deyəni nəyə nəzərdə? İndi deyəcəm. Götürəndə 18-ci, 17-ci əsri klassika dövrü. Əgər deyirsinizsə 90-cı illərə, mən onu demək istəyirəm ki, elə epoxalar var ki, tək illərlə deyil, əsrlə, klassika. Bəli. Heç, bəs... Əsrin əvvəli, sonra müharibədən əvvəlki musiqi, müharibədən poslivayenli pesni, müharibədən sonraki mahnılar. Onlar hamısı cəmiyyətdən yaranan estrada, misal üçün San Remo, Dünya San Remosu, şanson, caz. Bunlar hamısı elə-belə yaranmır ki, yaşaya-yaşaya cəmiyyət getdikcə irəli, əvvəl klasika yaranmışdırsa, bir anda caz edirsə, onlar sintezləri yaranır. Ayrı-ayrı da yaranır, bir yerdə də yaranır. Bunlara mən deyərəm musiqidir. Bunlardır musiqi. Amma bir də görürsən ki, mən demirəm ki, Hindistan musiqisi pisdir, əladır. O onun musiqisidir, o onun folklorudur. Bizim isə kökümüz aşıq folkloru, bəstəkarlıq məktəbi, muğamımız, bəstəkar... Yəni, cürbəcür janrlar var. Hətta heç musiqi olmasa ritm var. Ritmin özündən bilinir ki, bu... Türk dünyasıdır, bu Azərbaycandır. Ondan bilinməlidir. Elə bir dənə avazla bilinir ki, bu İspan səsidir. Məsələ tamamilə razıyam. Bu İtalyanicdir, bu Vostokdur, bu Kitaydır. Amma biri də var ki, xaosda nə musiqi bilinir, nə janr bilinir. Hindistandan biraz ritm oğurur, oradan bunu oğurur. Ona da biz fikir verməyək. Yəni, mən o haqda heç danışmaq istəmirəm. Mən danışdığım budur. 90-cı illərdə müharibə dövrünə uyğun musiqilər oldu, sonra SSR-i dağılmışdı, orada bəstəkarlıq məktəbi bizim SSR-inin epoxasında tamam başqa bir kino musiqiləri, tamam bəstəkarlar ayrı idi. Ondan sonra başqa dövr gəldi. 90-cı illərdə sonra yeni bəstəkarlar gəldi.
İndiyə kimi gəldi? Normal nədir? Amma mənə gəlir ki, indi 50-ci, 60-cı, 70-ci, 80-ci, 90-cı illərdə yazılan mahnılar, olan ifaçılar, kinolar indi çəkilmir. Elə bir sanki yeni nəsil yetişmir. Yetişsə də çox az yetişir. Varmı ikinci Azərbaycanda bugün Nəsbə Zeynalovadan sonra deyək ki, onun kimi səhnədə ekspromt, məsəl üçün Hicran tamaşası başdan ayağa ekspromtdan ibarətdir. Başdan ayağa ekspromtdan ibarətdir. Varmı elə bir aktrisamız bizim? Yetişmir. Varmı Arif Məlikov? Yoxdur. Varmı Cahangir Cahangirov, Fikrət Əmirov, Emin Sabitoğlu, Azərbaycan kino musiqisi onunla zəngindir. Elza İbrahimova zamanında onun mahlarına qadağa qoyulmuşdu. Varmı elə bəstəkarlar bugün? Varmı bugün Rəşid Behbudov? Varmı bugün Müslüm Maqamayev? Yoxdur. Nəsil yetişmir sanki. Sanki tükənib incəsənətin nümayəndələri. Bu mənim fikrimdir. Mən belə düşünürəm. Siz necə düşünürsünüz? Bax, elə mən onun əvvəlin onu dedim, siz də onu tamamladınız fikri ki, o tandem artıq yoxdur, o cəmiyyət yoxdur. O demək deyil ki, yoxdur, var. Sadəcə o bir yerdə deyil. Bilirsən, kreativ insanların... Xaos da, özünüz dediniz, xaos, qarşı bayləm bir-birinə. Kreativ bir məkan olmalıdır. Misal üçün, Malakan bağlı. Heç olmasa o qalsın Köhnə Bakı. Biz gedək Köhnə Bakını orada tapaq. O demək deyil ki, Köhnə irəliyə getməyən. Qoy Bakı orada olsun. Gedək orada oturaq. İz pokoleniyə v pokoleniyə hiss edək ki, biz nəsildən nəsilə olan bir məkanı. Orada senaristlər də gəlsin. Orada onun uşaqları gəlsin. Yəni, məktəbin tələbələri gəlsin. Artıq orada elə bir tək musiqi yox. Kino, senari. Dolayısıyla, kreativ düşüncələr orada olsun. Yaransın, orada yaransın. Biz kimsən sən mahnısını dinləyəcəyik yeni versiyada. Yanılmamışsa, ilk dəfə oxuyacaqsınız bu versiyanı. Bir dəfə deyəsən, oxumuşam, amma oxumuşu yadımda deyil. Əgər eşitməmişsə, deməli ilk dəfədir. Buyurun o zaman, səhnə sizindir. Soruştum, ama da
olmuştu bu akşam. Soruştum anadan, soruştum bu akşam. Kimsen sen? Yerini tapmışam dizinden. Kalbini görmüşem gözünle. Yerini takmışam dizinden. Kalbini görmüşem gözünle. Adını öğrendim özünden. Adını öğrendim özünden. Bes niye soruştun anıdan? Kimsen sen? Kimsen sen? Kimsen sen? Təşəkkür edirəm, çox sağ olun. Bax, biz bayaq yeni dövr musiqidən danışdıq. Bu da yeni bir üslubdur, yeni bir yanaşmadır məşhur Kimsən Sən mahnısına. Mənə gəldi bu yol üçün, dünya üçün, dünyanın dili ilə bəlkə olan bir musiqi oxşadı. O ritmi apardı ki, bu Azərbaycan o notları. Dənizdən. Bax, o melizm Azərbaycana aiddir, o bursu da olsun dünyanın bir. Bəli. Nəsə belə gəldi, ümumiyyətlə. Çox yaxşı. Yani, görək nə olacaq. Biz davam edirik, hörmətli tamaşaçılarımız özəl davam edir. Sizin bir mahnınız var. Bu, əslində sizin mahnınız deyil, bu məşhur türk mahnısıdır. Və siz bunu duet şəklində ifa etmişsiniz. Duet? Mən kafama sikardan gedir söhbət. Kafama sikar gedərim. Ezdirməm sana kəndimi. Kafama sikar gedərim. O da bir maraqlı bir fikir idi, maraqlı bir layihə oldu. Mən əslində oxuyurdum o mahnıları. Amma yəni efirə çıxmırdım da, efirdə onsuz da az olurdum. Amma belə təklif oldu. Xatirə ilə duet oxudunuz o mahnını. Və yaman uğuru qazandı. Biz indi isə İtaliyaya səfər edəcəyik, hörmətli tamaşaçılarımız. Çünki bizim bu axşamki qonağımızın repertuarında məşhur bir İtalyan musiqisi var və bizim Asiya rəqs qrupu da ona çox gözəl bir rəqs hazırlayıblar. Buyurun, dinləyin. Buongiorno Italia, spaghetti al dente. Un partigiano come presidente. Con la tua radio sempre nella mano destra, un canarino sopra la finestra. Buongiorno Italia con i tuoi artisti, con troppa America sui manifesti. Con le canzoni, con amore, con il cuore, con più donne sempre meno suore. Buongiorno Italia, buongiorno Maria, con occhi pieni di malinconia. Buongiorno Dio, sai che ci sono anch'io. Lasciatemi cantare con la chitarra in mano. Lasciatemi cantare una canzone piano piano. Lasciatemi cantare perché ne sono fiero, sono un italiano vero. Buongiorno Italia che non si spaventa, con la crema da barba la menta, con un vestito cessato sul blu e la moviola la domenica in TV.
Torno Italia col caffè ristretto, le calze nuove nel primo cassetto, con la bandiera e tintoria, una 600 giù di carrozzeria. Buongiorno Italia, buongiorno Maria, con occhi pieni di malinconia. Buongiorno Dio, sai che ci sono anch'io. Lasciatemi cantare con la chitarra in mano, lasciatemi cantare una canzone piano piano. Lasciatemi cantare perché ne sono fiero, sono un italiano, un italiano vero. Lasciatemi cantare con la chitarra in mano, lasciatemi cantare una canzone piano piano. Lasciatemi cantare perché ne sono fiero, sono un italiano, un italiano vero. Əla, çox sağ olun. Dostlar, sizə də çox minnətdaram. Vaqif Mustafazadə adına Uşaq İncəsənət Məktəbinin Aysel Rəqs qrupu. Minnətdaram, minnətdaram. Çox sağ olun, sabaha qədər. Sağollaşıram sizinlə. Yaxşı ideyalar verdilər mənə. Onlar sizin qulluğunuzda, onlar sizin xidmətinizdə. Mən sevinirəm ki, bizim ölkəmizdə bax belə musiqi ilə məşğul olan gənclər var, yeni yetmələr var. Çünki hər şey uşaqlıqdan başlayır. Elə. Uşaqlıqdan insanın beyninə həkk eləməlisən yaxşı musiqini, yaxşı sənətkarı və bunların indi artıq illər uşaqlıqdan bunlar Vaqif Mustafazadə adına Uşaq İncəsənət Məktəbində çalışırlar, işləyirlər və iç dünyası musiqi ilə zəngindir, rəqs ilə zəngindir. Deməli, onların gələcəkdə düşünsək ki, hansı işlə məşğul olacaqlar, içəridə musiqi var, içəridə rəqs var. Yani. Necə ola bilər ki, başqa? Düzdür. Çox sağ olun, dostlar. Çox minnətdaram. Allah yolunuzu açıq eləsin. Təşəkkür edirəm, buyura bilərsiniz. İndi yay mövsümüdür, hörmətli tamaşaçılarınız və bilirsiniz ki, hər mövsümün özünün Allaha qurban olun, elə yaradıb ki, bu dünyanı, bu kainatı. Hər mövsümün öz bəxşişi var, hər bir mövsümün özünün öz meyvəsi və tərəvəzi var. Yay mövsümündə isə daha çox üzüm, xüsusilə yayın sonuna yaxın üzüm özünü göstərir, məhsullar olur. İndi sizin oxuyacağınız mahnı da üzüm budaqlarından bəhs edir deyəsən. Vinogradnaya kosteçka. Bu rus mahnısı elə deyilmi? Yox, bu Bulat Akıcavanın musiqisidir. Bunu da Vaxtan Kikabidze rus dilində olduğu üçün dedim. Vaxtan Kikabidze oxuyub, deyir, mən deyir, dostlarımı çağırıram. Dinləyək. Əla mahnıdır. Buyurun. Çox güzel mahnıdır. Buyurun. Виноградную косточку в теплую землю зарою, и лозу поцелую, и спелые гроздья сору, и друзей созову, на любовь свое сердце настрою. А иначе зачем на земле этой грешной живу? Собирайтесь-ка, гости мои, на мое угощение.
Говорите мне прямо в глаза, чем пред вами славу. Царь небесный пошлет мне прощение за прегрешение. А иначе зачем на земле этой грешной живу? В темно-красном свете будет петь для меня моя Дали. В черно-белом своем преклоню пред нею главу и заслушаюсь я и умру от боли и печали. А иначе зачем на земле этой грешной живу? Заклубится закат по углам золотея, пусть опять и опять предо мной проплывут наяву синий буйвол и белый орел, и форель золотая. А иначе зачем на земле этой вечной живу? Виноградную косточку в теплую землю зарою и лозу поцелую, и спелые гроздья сорву, и друзей созову, на любовь свое сердце настрою. А иначе зачем на земле этой грешной живу? А иначе зачем на земле этой грешной живу? Çok sağ olun, çok teşekkür ederim. Azərbaycan musiqisində də məhz üzüm meyvəsinə həsr olunan mahnılar var, bir neçəsi var. Məhz üzümə həsr olunan, məsəl üçün, ax şanı, qara şanı deyə. Yəni, yadıma düşdü birdən, istədim söyləmiş olum. Hörməti tamaşaçılar, özələ baxırsınız. Bir daha baş sponsorunuz haqqında sizə məlumat vermək istəyirəm. Söhbət Berqa çaylarından gedir. Berqa çayı yay mövsümündə də sizinlə, bizimlə olacaq, özəldə olacaq. Bundan əlavə Berqa çayları yay mövsümünə elə yay konsertləri ilə start verdi. Hər şənbə bazar axşam 19:30-dan etibarən Dənizkənarı Milli Parkda, Park Bulvarın qarşısında Berqa çaylarının baş sponsorluğu ilə yay konsertləri davam etməkdədir. Siz də gəlin, müsabiqələrdə iştirak edin, hədiyələr qazanın, məşhur müğənnilərin çıxışlarını izləyin. Bütün bunları sizə Berqa yaşadacaq. Çünki Berqa xoş əhval deməkdir. Berqa dadlıdır, ləzzətlidir və xoş əhval yaradandır. Təşəkkürlər Berqa bizimlə olduğunuz üçün. Verişimizin xüsusi sponsoru isə A Special Day şirkətidir. Yəni, tərcümədə xüsusi bir gün deməkdir. Xüsusi bir gün nədir insan həyatında? Hansı günlərdir? Ad günləri, toylar, büsatlar, nişan mərasimləri və bu sadaladıqlarımı əgər siz A Special Day şirkətinə etibar etsəniz, unudulmaz gününüz elə unudulmaz, bir az daha unudulmaz keçəcək. Ona görə də müraciət edin A Special Day şirkətinə və xoşbəxt olun. Təşəkkürlər. Verilişin baş sponsoru Berqa çayları. Xüsusi sponsor A Special Day. Sponsor Altun Saray. Özəl.
bir özel media layihəsi olan Özələ baxırsınız. Biz bu yay mövsümündə də efirdə olacağıq, ARB TV-də olacağıq. Sizi darıxmağa qoymayacağıq. Hər axşam, həftə içi 4 gün axşam saat 11-də efirdə oluruq. Yalnız həftənin cümə günü saat 10-da 1 saat öncə başlayırıq. Bunu da xatırladım sizə və bu axşam biz bizə fərqli duyğular yaşadan bir qonaq dəvət etdik. Çünki o həm günün musiqisini oxudu, həm bizi çox uzaq illərə apardı. Biraz 10 il öncəyə bir sözlə bir çox duyğuları özündə birləşdirən bir repertuarla Fuad Dadaşov qonağımız idi. Çox sağ olun Fuad bəy. Çox təşəkkür edirəm mənə bu gün yayda belə bir elə bir ki səyahət etmiş oldunuz. Etdiniz. Təşəkkür edirəm dəvətə görə. Biz təşəkkür edirik. Zövqlə baxılırsınız. Mən də bayaq silsilədə görmüşsünüzsə tur kimi. Bəli. Çox xoşuma gəldi. Bilsəydim burada siqaret qutularında oxuyardım, amma mənim çox sevdiyim mahnı. Biz onu günlərin bir gündə oxuyardık. Mütləq. Bilmirəm nə arzulayım sizə. Sizə yaxşı istirahət arzulayıram öncə yay mövsümü olduğu üçün. Çox sağ olun. Yaxşı istirahətlər arzulayıram. Və əlbəttə ki, böyük məmnuniyyətlə, həyəcanla sizin sentyabr ayında Işıq Üzü görəcək albumunuzun yolunu gözləyirəm. Çox təşəkkür edirəm. Mən fikirləşirəm ki, o bizim eyni dalğadır. O bizi başqa bir mərhələyə aparmalıdır. İnşallah. Tək mənim işim deyil bu. Təşəkkürlər. Mütləq biz onu da bir yayımçı olaraq tamaşaçılara və dinləyicilərimizə çatdıracağıq. Çox sağ olun. Hörmətli tamaşaçılarımız, sizə də təşəkkür düşür. Baxan siz idiniz bizə. Qiymətləndirən sizsiniz, dəyərləndirən sizsiniz. Həmişə olduğu kimi Özəl Medianın YouTube səhifəsində sizdən gələn xoş rəyləri yenidən oxumaq istəyirik bu verilişlə bağlı. Odur ki, bu dəqiqələrdə verilişimiz artıq YouTube-da yüksək 4K keyfiyyətdə yayımlanmaqdadır. Keyfiyyətdən, musiqidən zövq almaq istəyənlər üçün. Gecəniz xeyirə qalsın. Gülüm mənim, sənə deyəcəyim var. Bir qulaq az, canım mənim, sənə deyəcəyim var. Nə gözəldir hər səhər sənin yanımda olmaq. Nə gözəldir hər axşam sənin ətrini duymaq. Nə gözəldir hər səhər sənin yanında olmaq. Nə gözəldir hər axşam sənin ətrini duymaq. Gəl, tutun əlindən, hər bir telindən oxşuyum səni. Əlimdən, hər bir telimdən oxşuyum səni.
benim sana diyeceğim var. Bir gulağız gülüm benim sana diyeceğim var. Ne güzeldir her seher senin yanında olmak. Ne güzeldir her akşam senin etrini duymak. Ne güzeldir her seher senin yanında olmak. Ne güzeldir her akşam senin etrini duymak. Gel tutum elinden her bir telinden okşuyum seni. Elinden, her bir telinden okşuyum seni. Gel tutum elinden her bir telinden okşuyum seni. Gel tutum elinden her bir telinden okşuyum seni, okşuyum seni, okşuyum seni. Verilişin baş sponsoru Perga çayları. Xüsusi sponsor Special Day. Sponsor Altun Saray. Özel.